Xəstəmiz 28 yaşında qadın xəstədir. Sol böyrəyində böyük daşları olması səbəbiylə daha əvvəl hamiləliyi sonlandırılmış və sonrasında xəstə bizə müraciət etdi. Böyrəyi ciddi olaraq zərər görmüş. İşləyən ət parenximası çox incə olan bir xəstədir. Amma gənc xəstə olduğu üçün və az da olsa böyrəyi işlədiyi üçün böyrəyini qoruma qərarı gəldi və xəstəyə indi perkutan əməliyyatı eləyəcək. Xəstəmizin əməliyyatı başarıyla tamamlandı, daşlarını hamısını götürdük və xəstəyə nefrostomi kateteri taxdıq. İnşallah ya sabah ya birisi gün evə göndərəcək.